Tam direklama atılıyor. Olimpiya oyunlarının gümüş mükafatçısı Elmar Qasımovun Instagram hesabında paylaşdığı video tənqid edilib. Kütləvi informasiya vasitələrindən istinadla xəbər verir ki, görüntülərdə məşhur idmançı eyvandan dollar əskinazlarını küçəyə səpir. Onun bu davranışı sosial şəbəkə istifadəçiləri tərəfindən birmənalı qarşılanmayıb. İctimai şəxs kimi idmançının bu hərəkətinin yol verilməz olduğu bildirilib. Azərbaycan Cüdo Federasiyasının mətbuat xidməti məsələ ilə bağlı Qafqaz İnfoya açıqlamasında Elmar Qasımova belə hərəkətlərinə görə dəfələrlə xəbərdarlıq edildiyini bildirib. Olimpiya mükafatçısıdır. Dəfələrlə Azərbaycan bayrağını yüksəklərə qaldırıb. Lakin o, Instagram hesabında müxtəlif videolar paylaşır və bu görüntülər dəfələrlə etirazlara səbəb olub. Bununla bağlı onunla bir neçə dəfə danışsaq da əhəmiyyət verməyib. Elmar Qasımova yığma komanda da son şansda verdik. Onu Budapeştdə keçirilən dünya çempionatına göndərdi, lakin orada da uduzdu və ümidlərimizi boşa çıxardı. Qasımov son paylaşdığı videoya görə milli komandadan kənarlaşdırılıb. Yığmamız Şahdağda təlim məşq toplanışı keçsə də o heyətə qatılmayıb. Instagram Elmarın şəxsi hesabıdır və biz sırf ona hər hansı qadağa qoya bilmərik. Lakin artıq idmançı kimi millidə yer almayacaq deyə federasiyadan bildirilib.